Roborock şirkətinin Moskvada keçirilən tədbirindən ən maraqlı məqamları sizlərə göstərək və gəlin birlikdə nəyə görə Roborockun dünyada ən çox robot tozsoranlarını satan şirkətin olduğunu başa düşək. Texniki xüsusiyyətlərə gəlməzdən öncə sadəcə buna baxaq və siz hər şeyi başa düşəcəksiniz. Ən çətin ləkə və ümumiyyətlə qalıqları təmizləyən Roborocka baxın. Maraqlıdır, elə deyil. Ən son modeli isə hətta içərisindən süni zəkaya malik belə bir manipulyator çıxır və balaca əşyaları xüsusi zonaya daşıya da bilir. Həmçinin yeni model lidar cihazı ilə təchiz olunub və sıx mühit şəraitində lidarı gizlədə bilir. Roborock tozsoranları xüsusi ağıllı texnologiyalara sahibdir. Xalçanı tanıya bilir və yaş təmizləməni söndürür. Həmçinin çəkmə gücünü məhz o zonalarda artırır. Başqa mühitlərdə isə 2 qat təmizləyidir, yəni həm süpürür, həm də nəm moplarla yeri silir. Bunu artıq bu videodan görmüşdünüz. Həmçinin tozsoranları tətbiqdən idarə etmək mümkündür, istədiyiniz vaxt, istədiyiniz yerdən. Ən əsası isə odur ki, robot tozsoranlar öz-özünü təmizləyir. Xüsusi dock stansiyada və elə çıxır ki, sizə artıq heç nə etmək lazım deyil. Sadəcə ağıllı texnologiyalara güvənib evinizdə və başqa məkanlarda istirahət edirsiniz. Belə. Bəs siz bu haqda nə fikirləşirsiniz?